Bu kent bizim kendimizdi. Bu el bizim elimizdi. Bu kent hanların, beylerin kendidi. Bu kent Pənahali xandın kendidi. Dostlar, Xan kəndindən salamlayıram sizi. Gördüyünüz bu kent Azərbaycanın qədim yurt yeri Xan kəndidir. Xan kəndi doğrudan da gözəl bir şəhərdir. Gözəl bir yerdə yerləşir. Dağların ətəyində, dağların qoynunda yerləşən bu kent insanı valeh eləyir. Doğrudan da Xan kəndindən ərazisində olmaq, Xan kəndindən sizləri salamlamaq başqa bir qürur vericidir. 35 ilə yaxın Xan kəndi düşmən tapdağı altında oldu. 1988-ci ildə. Məni kimi minlərlə Azərbaycanlı öz doğma elini, obasını, yurdunu, yuvasını tərk etməli oldu. 35 ildən sonra üsrəkli Azərbaycan bayrağı Xan kəndində dalğalanır. Bugün Xan kəndinin mərkəzində üsrəkli bayrağımızı Azərbaycan ordusunun gücü, qüdrəti sayəsində dalğalandı. Doğrudan da bugün bayrağımızın orada dalğalanması ümumiyyətlə insanı fərəh sevincisiyle fərəhləndirir. Ən yaxın zamanda isə Xan kəndindən olan keçmiş məcburi köçkünlərimiz, biz Xan kəndlilər öz doğma el obasına, yurt yuvasına qayıdacaq. Artıq biz də digər öz doğma yurt yuvasına qayıtmış böyük qayıdış proqramı nəticəsində öz elində, obasında yaşayan insanlar kimi köçkün həyatına son qoyacaq. Odur ki, operator sizə Xan kəndini bir daha təqdim edir. Mən sizə sizləri Xan kəndindən salamladım. Thank you.